Salam əziz dostlar, ilk görüntülü videomdur bu video. Bu gündən başlayaraq sizə görüntülü videoları təqdim edəcəm. Bu videom hamınızın işinə çox yarayacaq bilirəm. Instagramda izlədiyiniz profilləri avtomatik olaraq silən bir proqram haqqında danışacağım sizə. Bir dəfəyə ola bilər ki, səbriniz çatmır, vaxtınız çatmır silməyə. Bu proqramla siz maksimum 200 profili birdən silə bilərsiniz. Əvvəlcədən təşəkkürlər izlədiyiniz üçün, videonu bəyənin və kanala abunə olmağı unutmayın. Görüşərik. Dostlar, proqramımızın adı Followers Chief-dir. Bunu yükləmək üçün Play Store-a daxil olursunuz, tamamilə ödənişsizdir. Mən yüklədiyim üçün açım bölməsinə daxil oluram. Və burada 4 bölmə var, Unfollowers, New Unfollowers. Yəni, obisinin heç bir əhəmiyyəti yoxdur da. Əsas birincidir, yəni əsas sizə onu azaltmaq üçün lazım olduğu üçün əsas sizin üçün birincidir. Təbii ki, obsi bölmələri də başa salacağım. Unfollow bölməsinə daxil olursunuz və burada izlədiyiniz səhifələr var. Mass Unfollow basırsınız və burada nə qədər azaltmaq istəyirsiniz, maksimum 200-ə qədər rəqəmi seçirsiniz. Rəqəmi seçdikdən sonra başdan, məsəl üçün, başdan silsin, yoxsa ortadan mı silsin, yoxsa axırdan mı silsin? Basıb, alov işarəsi var, ona bir dəfə basırsınız. Basdıqdan sonra yuxarıda belə bir görüntü gələcək ki, neçəsi silinib, neçəsi qalıb. Və burada olan digərləri dostlar, məsələn, New Unfollowers, yeni silinmişlər. Yeni izləyənlər və ya whitelist. Whitelist odur ki, dostlar, məsələn, elə bir izləyiciləriniz var ki, onları silmək istəmirsiniz. Həmin o 200 nəfərin, 100 nəfərin içində istəmirsiniz geçsin. Qabağına ulduz işarəsi qoyursunuz və o həmin işarətləriniz whitelistdə görsənəcək. Belə dostlar, başqa izah ediləcək bir şey qalmır. Hə, bir də dostlar, müəyyən vaxtda bir avtomatik like qoyursa, misal üçün müəyyən vaxtda avtomatik like olunsun, avtomatik izləmə atılsın, avtomatik komment yazılsın və ya avtomatik unfollow izləmə silinsin. Bunlar hamısı ödənişlidir. Məsələn, bunu seçdik, try it bölməsinə bastıq, davam edirik. Əgər sizin kredit kartınız varsa, onun məlumatlarını daxil edirsiniz və sizə 1 ay üçün 99 sent çıxacaq. İstədiyiniz vaxt bunu dayandıra bilərsiniz. Eləliklə, obsi funksiyaları. Burada bir insan şəkli var. Qollarını yana açıb. Məqsədi bilinmir nədir. Burada isə deyir ki, biz ümid edirik ki, siz bizim proqramı bəyəndiniz. Bu proqramda heç bir reklam yoxdur. Və siz bizə necə kömək edə bilərsiniz? Yəni, necə dəyərləndirə bilərsiniz? $10 ödəyə bilərsiniz, yəni hədiyə kimi də. Təbii ki, bizdə $10 hədiyə vermirlər, hədiyə alırlar. $5, $3, $1 və ya sadəcə Play Store-da ulduz qoyub şərh yaza bilərsiniz. Belə dostlar, proqram bu idi. Ümid edirəm ki, işinizə çox yarayacaq. Əgər kömək oldusa, əgər işinizə yaradısa, videonu bəyənib kanala abunə olmağı unutmayın. Hələlik.